Bugün UEFA Çempionlar Ligasında grup mərhələsinin 4-cü turuna start veriləcək. E, F, G və H qruplarında növbəti oyunlar keçiriləcək. 3 komanda play-off-a vəsiqəni rəsmiləşdirə bilər. G qrupunda Manchester City və Leipzig qələbə təqdirində 8-də 1 finalda iştiraklarını təmin edəcəklər. H qrupunda isə Barcelona buna yaxındır. Gecənin mərkəzi görüşü isə F qrupunda Milan, Paris Saint-Germain komandaları arasında olacaq. Oyunlar Bakı vaxtı ilə saat 21:45-də və gecə saat 12-də başlayacaq.